Çapril, Ümumdünya Kitap ve Müelliflik Hüquqi günüdür. Bu əlamətlər tarix ölkəmizdə 1997-ci ildən başlayaraq hər il oxu günü kimi qeyd edilir. Ümummilli liderimiz Heydər Əliyev mütaliə mədəniyyətinin inkişafında bizə çox əhəmiyyətli tövsiyələr vermişdir. Dahi şəxsiyyət deyib, kitabxana xalq, millət üçün müqəddəs bir yer, mənəviyyat, bilik, zəkə mənbəyidir. Mütaliə hər bir şəxs üçün əsl həyat məktəbidir. Məlumdur ki, mütaliənin əsasını kitablar təşkil edir. Kitab insanın ən yaxın dostudur. Geniş xəyal gücünə sahib olan insanların uğurları məhz kitablar arasında keçən uşaqlıqdan başlayır. Hər birimiz öz həyatımızda mütaliəyə xüsusi yer ayırmalıyıq. Çünki kitablara ayırdığımız zaman heç vaxt xəbər olmayacaq. Əksinə, bizə yeniliklər qazandıracaq. Əziz uşaqlar, siz də hər gün kitab oxumağa vaxt ayırmaqla özünüzdə oxuma vərdişi yarada və yeni-yeni dünyalar kəşf edə bilərsiniz. Oxu günümüz mübarək.